Salam, xoş gördük əziz Doğru TV izləyiciləri. Bildiyiniz kimi 44 günlük vətən müharibəsində bizlər öz qanı bahasına torpaqlarımızı işğaldan azad edən igidlərimizin hər zaman diqqətdə olduğunu sizlərə təqdim etmişik və bu gün də bunu təqdim etməkdən qürur hissi duyuruq. Deməli, belə ki, Şirvan şəhər sakinləri təşəbbüsü ilə 2 nəfər Xəqani 22-nin sakinlərinin təşəbbüsü ilə və eyni zamanda bina sakinlərinin də köməkliyi ilə burada şəhidlərin xatirə lövhəsi ucaldılıb. Hal-hazırda həmin o xatirə lövhəsini ucaldan 2 şəxsi görürük burada və bilirsiniz, belədir ki, onlar torpaq uğrunda, vətən uğrunda canlarını fəda verdilər, şəhid oldular. Biz də oturduq, fikirləşdik ki, o cürlə oğlanlarımız şəhid oldu, qazi oldu. Allah qazilərimizə can sağlığı versin, ömür versin. Biz də fikirləşdik ki, bizə düşən də budur da, biz onların xatirəsini ucaldaq burada. Gələcək nəsillər bilsinlər ki, ermənilər bizim düşmənimizdir. Bu qədər sağ ol, var ol. Sizin elədir. Burada nə kimi fəaliyyətiniz olub? Zəhmət mi sonunda deyərdiniz, vətəndaşlarımız bilsin. Qaynaqçıyam, Svarşkəm. Bu dəmirləri siz qurarsınız? Hamısın, hamısın. Bu dəmirlərini, bunu, onu, hamısın biz ucaldmışıq, mən eləmişəm Svarkasın. Çox işlərində bu görür. Suyalımsınız, həmişə belə. Mən istəyirəm ki, həmişə beləncə bizim şəhərlərimizi, qazilərimizin xatirə lövhəsini həmişə cəmaata göstərəsiniz. Görülən işlərin hamısını, xeyirə işlərin cəmaata göstərəsiniz. Bizim də sanırım borcumuz odur ki, ikinci demək, Qarabağ müharibəsində şəhid olmuş bizim qəhrəman şəhidlərimizi bular. Qəhrəman şəhidlərimizin xatirəsini əvəzləşdirmək üçün belə bir təşəbbüs irəli sürdük. Biz də yaşımıza, bizim yaşımız çox olduğuna görə bizi müharibəyə aparmadılar. Biz könüllü xahiş edirdik ki, bizi aparsınlar, müharibəyə aparmadılar. Ona görə də bizə istədik ki, öz əlimizdən gələn öz bizim vətən borcumuzu bizim şəhidlərin qarşısında, qazilərimizin qarşısında, Azərbaycan hərbçilərinin qarşısında öz borcumuzu az olsa yerinə yetirək də. Biz ona görə bu təşəbbüsü irəli sürdük və bunu biz öhdəçilik boyumuzu götürdük. Belə bir şəhidlər üçün xatirə lövhəsi uzatdıq. Biz istərdik ki, bundan sonra bir də müharibə olmasın, bir də şəhidlərimiz olmasın. Bunlar bizim əbədi qəhrəmanlarımızdır. Bu bütün xalq, Azərbaycan xalqı görsün ki, bizim Azərbaycan xalqının belə bir şəhidləri var. Belə bir qəhrəmanları var, belə bir qazilərimiz olub və onların biz fəxr edirik ki, bizim belə qəhrəman şəhidlərimiz olub. Allah rəhmət eləsin hamısına, qazilərimizə Allah şəfa versin, tez-tez sağ olsunlar. Sağ olun. Əziz Doğru TV izləyiciləri, biz də Allahdan bütün şəhidlərimizə, birinci, ikinci Qarabağ döyüşlərində şəhid olmuş qəhrəman evladlarımıza Allahdan bir daha rəhmət diləyirik və xalqımızın hər zaman qan yaddaşı olaraq onlar tarixdə qalacaqlar və heç zaman silinməyəcəklər bizim yaddaşımızdan. Onların ruhu qarşısında baş əyirik, şəhid ailələrinə Allahdan can sağlığı, onlara uzun ömür arzulayırıq. Dövlətimizin də hər zaman diqqəti şəhidlərimizin ailələrinə yönələcək və onların yaşam şəraitinin yaxşılaşdırılması istiqamətində zəruri addımlar atılacağına əminik və bunu da görürük. İzlədiyiniz üçün çox sağ olun, Doğru TV-ni izləməyi unutmayın, yayımı paylaşın ki, daha çox insan görsün bu cür gözəl təşəbbüsü və daha çox insan bu cür təşəbbüslər irəli sürsün və şəhidlərimizi heç zaman unutmayaq. Prezidentimiz İlham Əliyev demişkən, Qarabağ Azərbaycandır və burada bir gözəl məqamda bizim Azərbaycan atributu olan dövlət bayrağı ucaldılıb və bu çox gözəl təşəbbüsdür, çox sağ olsun deyirəm.